Xəbərdə daimi etimad göstərdiyiniz ATV Xəbərin studiyasından salamlayıram. Sizə axşamınız xeyir olsun, əziz tamaşaçılar. Öncə ATV Xəbərin əsas buraxılışında təqdim edəcəyimiz xəbərlərin bəzilərindən qısa başlıqlar. Sosial şəbəkələrdə orqan bazarı. Orqanlarınız kiməsə şəfa versin. İnsan orqanını sata bilərmi? Qanun və din bu barədə nə deyir? Saxta diplomlu müəllimlər də imtihana cəlb ediləcək. Uğursuz alınacaqsa, dərhal məktəblərdən uzaqlaşdırılmalıdır. Bəs imtihandan keçənlərlə bağlı hansı qərar veriləcək? Xocasən metro stansiyasından demək olar ki, istifadə edilmir. Metro yaradılmamışdan qabaq bunların hamısı planlaşdırılmalıdır. Stansiyadan istifadə niyə çətindir? İndi isə bu və digər xəbərlər haqqında ətraflı. Prezident İlham Əliyevin sərəncamı ilə İnam İmdadoğlu Kərimov Kənd Təsərrüfatı Naziri vəzifəsindən azad edilib. Kənd Təsərrüfatı Naziri təyin olunaraq həmin vəzifənin müvəqqəti icrası Kənd Təsərrüfatı Nazirinin mavini Sarvan Elxanoğlu Cəfərova həvalə edilib. Dövlət başçısının digər sərəncamı ilə İnam İmdadoğlu Kərimov Azərbaycan Respublikası Ali Məhkəməsinin sədri təyin edilib. Prezident İlham Əliyev Bayıl tikinti quraşdırma sahəsində Azəri Mərkəzi Şərqi platformasının üst modullarının dənizə rəmzi yola salınması mərasimində iştirak edib. Məlumat üçün bildirək ki, bu BP şirkətinin dünyada ilk dəfə olaraq tətbiq etdiyi uzaq məsafədən idarə edilən platformasıdır. BP-nin Azərbaycan, Gürcüstan və Türkiyə üzrə regional prezidenti Gary Jones və Azəri Mərkəzi Şərqi layihəsinin baş direktoru Neil Phillips prezident İlham Əliyevə layihə üzrə görülən işlər barədə məlumat verib. Bildirilib ki, dəyəri 6 milyard dollar olan layihəyə yeni dəniz platforması və gündəlik 100 min barələdək hasilat gücündə olan digər qurğular daxildir. Layihənin istismar müddəti ərzində ümumilikdə 300 milyon barələdək neftin hasil olunacağı proqnozlaşdırılır. Layihə çərçivəsində dənizdə suyun dərinliyinin təxminən 140 metr olan sahəsində Mərkəzi Azəri və Şərqi Azəri platformalarının arasında 48 şaxtadan ibarət yeni hasilat, qazma və yaşayış platforması quraşdırılacaq. Layihəyə həmçinin yataq daxili yeni sualtı boru kəmərləri də daxildir. Platformalar arasında suvurma boru xətti olacaq. Azəri Mərkəzi Şərqi platformasının üst modullarının layihələndirilmiş çəkisi 19.600 tondur. Üst modullar Asfen şirkəti tərəfindən yerli infrastruktur və resurslardan istifadə olunmaqla inşa edilib. Hazırda tikinti işlərinin və istismar sınaqlarının son mərhələsi həyata keçirilir və bu sınaqların artıq 95%-i tamamlanıb. Üst modulların tikinti işlərinin kulminasiya nöqtəsi Xəzərdə BP-nin ilk dəfə icra etdiyi qaldırma və sürüşdürmə əməliyyatı olub. Layihənin pik dövründə üst modulların tikintisi işlərinə 4400 nəfərədək işçi cəlb edilib və onların 90%-dən çoxu Azərbaycan vətəndaşı olub. Platforma Səngəçal terminalından, yəni uzaq məsafədən idarə ediləcək. Səngəçal terminalındakı yeni Azəri Mərkəzi Şərqi platformasının əsas idarəetmə otağının baş operatoru Seydağa Kərimli bütün əməliyyatların məhz burdan idarə olunduğunu diqqətə çatdırıb. Cənab Prezident, BP şirkətinin dünyada ilk dəfə olaraq tətbiq etdiyi uzaq məsafədən idarəetmə prinsipi çərçivəsində əsas idarəetmə otağımız dəniz platformasından neft və qaz boylarının istismarı, alınmış xam neft və qazın ilkin ayrılması və nəqliyyat proseslərinə daxil olmaqla bütün əməliyyatların idarə olunması üçün layihələndirilmişdir. Diqqətinizə görə minnətdaram. Təbrik edirəm sizə, uğurlar. Çox sağ olun. Sağ olun. Sağ olun. Prezident İlham Əliyev və BP-nin Azərbaycan, Gürcüstan və Türkiyə üzrə regional prezidenti Gary Jones Azəri Mərkəzi Şərqi platformasının üst modulları qurğusunun dənizə rəmzi yola salınmasını bildirən düyməni sıxıblar. Tikinti işlərinin və istismar sınaqlarının 2023-cü ilin ikinci rübündə tamamlanacağı gözlənilir. Azəri Mərkəzi Şərqi platformasından ilk neftin 2024-cü ilin əvvəllərində əldə olunması üçün birinci quyunun qazılmasına başlanılacaq.
Prezident İlham Əliyev Türkiyənin Sənaye və Texnologiya Naziri Mustafa Varankı qəbul edib. Türkiyənin ilk yerli avtomobili TOGG-un istehsalı ilə bağlı təbriklərini çatdıran dövlət başçısı onun Bakıya gətirilməsindən məmnunluğunu bildirib. Bununla bağlı Türkiyə dövlətinin başçısına minnətdarlığını ifadə edib. Prezident İlham Əliyev bu tipli avtomobilin ikincisinin ölkəmizdə olmasını dostluq və qardaşlıq münasibətlərimizin təzahürü kimi dəyərləndirib. Dünən Türkiyənin Baykar şirkətinin texniki direktoru Selçuk Bayraktarla görüşünü xatırladan Prezident İlham Əliyev qardaş ölkədə son illərdə həm müdafiə sənayesi, həm də mülki sənaye sahələrində yüksək texnoloji məhsulların istehsal olunduğunu deyib. Bunun Türkiyə Prezidenti Rəcəb Tayyib Erdoğanın liderliyi ilə Türkiyə xalqının zəkası, istedadı və əməyi nəticəsində ərsəyə gəldiyini vurğulayıb və TOGG-un istehsalına başlanılmasında bu baxımdan yaxşı nümunə olduğunu bildirib. Dövlət başçısı əldə olunan bütün bu uğurlar münasibəti ilə Türkiyə Prezidentinə dost və qardaş Türkiyə xalqına təbriklərini çatdırıb. Mustafa Varank TOGG-un ikinci avtomobilinin Azərbaycanda olmasından Türkiyə Prezidenti və xalqının qürur hissi keçirdiyini bildirib. Söhbət zamanı Azərbaycanla Türkiyə arasında dostluq və qardaşlıq münasibətlərinin müxtəlif istiqamətlərdə, o cümlədən sənaye və texnologiya sahələrində inkişafından məmnunluq ifadə olunub, əməkdaşlığımızın perspektivləri ətrafında fikir mübadiləsi aparılıb. Türkiyənin ilk yerli avtomobili TOGG Prezident İlham Əliyevə təqdim olunub. Dövlət başçısı əvvəlcə Türkiyənin Sənaye və Texnologiya Naziri Mustafa Varank, TOGG şirkətinin baş icraçı direktoru və idarə heyətinin üzvləri ilə görüşüb. Mustafa Varank TOGG avtomobilinin T10X modelinin açarını dövlət başçısına təqdim edib. Prezident İlham Əliyevə xatirə hədiyyəsi təqdim olunub. Dövlət başçısı TOGG avtomobilini idarə edib. Prezident İlham Əliyev 4 aprel Beynəlxalq Mina Xəbərdarlığı və Mina Fəaliyyətinə Yardım Günü münasibəti ilə sosial şəbəkələrdəki hesablarında paylaşım edib. Dövlət başçısının paylaşımında qeyd olunur ki, Ermənistan Azərbaycanın işğal edilmiş ərazilərində 30 il ərzində 1 milyondan çox mina bastırıb. Azərbaycan dünyada mina ilə ən çox çirkləndirilmiş ölkələr arasındadır. 1990-cı illərin əvvəlindən 3300-dən çox vətəndaşımız mina qurban olub. Vətən müharibəsinin başa çatdığı 2020-ci il noyabrın 10-undan etibarən Ermənistanın mina terroru nəticəsində 300-ə qədər Azərbaycan vətəndaşı həlak olub və ya ağır yaralanıb. Azərbaycan humanitar mina təmizləməsinin milli dayanıqlı inkişaf məqsədi kimi elan edəcək. Ölkəmiz humanitar mina təmizləmənin BMT-nin 18-ci dayanıqlı inkişaf məqsədi olması təşəbbüsünü fəal şəkildə təşviq edir. Azərbaycan həm də minaların təsirinə məruz qalmış ölkələrin həm fikirlər qrupunun yaradılması təklifi ilə çıxış edib. Hazırda azad edilmiş ərazilərimizdə geniş miqyaslı quruculuq işləri aparılır. Müasir texnologiyalara əsaslanan humanitar mina təmizləmə və mina sahəsində maarifləndirmə bu işlərin tərkib hissəsidir. Öz həyatını təhlükə altına ataraq gecə-gündüz çalışan mina təmizləyənlərimizin fəaliyyətini yüksək qiymətləndirdiyini vurğulayan Prezident İlham Əliyev qeyd edib ki, dünyada mina terroruna son qoymaq üçün beynəlxalq səylər artırılmalıdır. Bəli, dünyada beynəlxalq mina xəbərdarlığı və mina fəaliyyətinə yardım günü kimi qeyd olunan bugünkü tarix Azərbaycan üçün də xüsusi önəm daşıyır. Ölüm saçan mina təhlükəsi azad edilən ərazilərdə bərpa quruculuq işlərini, minlərlə azərbaycanlının doğma yurduna qayıtmasını çətinləşdirən başlıca səbəbdir. 30 illik işğal dövründə Ermənistanın bastırdığı minalar yüzlərlə azərbaycanlının həyatını itirməsinə və ya ömürlük fiziki və psixoloji travma almasına səbəb olur. Ekspertlər deyir ki, məhz bu amilləri nəzərə alaraq beynəlxalq ictimaiyyət sükunluğunu pozmalı, Ermənistanı törətdiyi mina cinayətlərinə görə cavab verməyə məcbur etməlidir. Bəzi hesablamalara görə dünyada ən az 110 milyon bastırılmış mina mövcuddur ki, hər il təxminən 10 min insan bu minaların qurbanı olur və ya müxtəlif dərəcəli xəsarətlər alır. Ermənilərin torpaqlarımızda qoyub getdikləri özlərinə xas dırnaqarası miras olan mina problemi nəticəsində Vətən müharibəsindən sonraki dövr ərzində 289 nəfər vətəndaş mina və digər partlayıcı sursatların qurbanına çevrilib ki, onlardan 51 nəfəri həlak olub, 238 nəfər xəsarət alıb. Ümumilikdə 1991-ci ildən indiyə qədər baş vermiş mina hadisələri nəticəsində 357 nəfər uşaq, 38 nəfər qadın olmaqla 3368 nəfərin mina partlayışından həlak olduğu və ya xəsarət aldığı bildirilir. Minalar bəzən öldürməsə də həyatları, taleyləri alt-üst edir, insanları bir ömür boyu acılarla yaşamaq məcburiyyətində qoyur. Elə müsahibimiz Vidadi Məmmədzadə kimi.
O, 1-ci Qarabağ müharibəsi dövründə vətənin bütövlüyü uğrunda savaşarkən mina tələsinin qurbanlarından birinə çevrilib. 1992-ci ildə erməni terrorçularını özdə də baba torpaqlarımızdan uzaqlaşdırarkən düşmən tərəfindən bastırılmış piyada əleyhinə minaya düşmüşəm. Mina ümumiyyətlə terror aktıdır. Mina bastırmaq, mina əməlləri törətmək bunlar bir avəsdə terror aktıdır. Baxın, neçə-neçə yeniyetmə və gənclərimiz, ülkə halimiz, dinc halimiz, din sakinlərimiz, çobanlarımız, təsərrüfatla məşğul olan insanlarımız və hərbiçilərimiz bu mina terrorunun qurbanı olur. Son araşdırmalar da onu deməyə əsas verir ki, işğaldan azad olunmuş torpaqların minalardan tamamilə təmizlənməsi üçün ən azı 30 il müddət tələb olunur. Mina təmizləmə bahalı, amma ləng gedən bir prosesdir. Təəssüflər olsun ki, Azərbaycan hazırda bu problemlə tək başına mübarizə aparır. I think that this should be condemned by all of the international organizations. Hesab edirəm ki, bu bütün beynəlxalq təşkilatlar tərəfindən pisdənməlidir. Beynəlxalq ictimaiyyətin bunu qəbul etmə vaxtıdır. Bu səbəbdən BMT Təhlükəsizlik Şurasının Ermənistanın minaları yerləşdirilməsini pisləyən qətnamə olmalıdır. Beynəlxalq ictimaiyyət Ermənistanı mina qurbanı olan azərbaycanlılara təzminat ödəməyə məcbur etməlidir. Çünki mina yerləşdirmək bütün insanlığa qarşı yönəlmiş bir cinayətdir. Вопрос разминирования Карабаха очень острый. Qarabağın minadan təmizlənmə prosesi çox qəliz mövzudur və bu məsələni regionun bərpası və inkişafı üçün tez zamanda həll eləmək lazımdır. Ermənistanın hələ də minalanmış ərazilərin xəritəsinə təhvil vermədiyini görürük. Bu isə 2-ci Qarabağ müharibəsinin başa çatdığı dövrdən bugünə də imzalanan bütün sənədlərə ziddir. Bu da azmış kimi Ermənistan hələ də əraziləri minalamağa davam edir. Bu, erməni hərbçilərinin bölgəyə silah-sursat daşıdığını sübut edir. Görünür, Ermənistan Azərbaycanla heç bir sülh müqaviləsi imzalamaq fikrində deyil. Beləliklə, Azərbaycanın tək çıxış yolu Ermənistana güc tətbiq etməkdir. Mina təmizləmə humanitar məsələdir. Məhz buna görə də humanizmdən, insan haqlarından danışan beynəlxalq ictimaiyyət nəhayət növbəti erməni terrorizminə olan susqunluğuna son verməli, rəsmi İrəvana mina xəritələrini təqdim etməsi üçün təzyiq göstərməlidir. Məleyin Qlablı Aslan Məmmədov, Loğman İsmailov, ATV Xəbər. Bu ilin hazırlıq planına uyğun olaraq Azərbaycan Hərbi Hava Qüvvələrinin aviasiya vasitələri təlim məşq uçuşlarını davam etdirir. Bazalanma aerodromlarından gecə uçuşları icra edən aviasiya vasitələrinin ekipajları, ərazinin qiymətləndirilməsi, hərəkət marşrutlarının öyrənilməsi və digər epizodlar üzrə müxtəlif tapşırıqları icra edib. Müdafiə Nazirliyindən verilən məlumata görə uçuş heyətinin döyüş hazırlığının daha da artırılması məqsədi ilə keçirilən təlimdə qarşıya qoyulan tapşırıqlar müvəffəqiyyətlə yerinə yetirilib. Millət vəkili Fazil Mustafaya qarşı terror hücumu bütövlükdə Azərbaycan dövlətçiliyinə qarşı yönəlmiş və əhali arasında vahimə yaratmağa hesablanmış addım idi. Milli Məclisin plenar iclasında millət vəkilləri deputat Fazil Mustafaya qarşı edilən silahlı hücumu kəskin şəkildə pisləyib. Terror aktı ilə əlaqəsi olanların hər birinin cəzalandırılmasının vacibliyinə diqqət çəkilib. Terror aktı Azərbaycan dövlətinin sülh quruculuğu naminə həyata keçirdiyi siyasətə inamı sarsıtmaq məqsəd daşıyır. Millət vəkilinə qarşı bu cinayətin Ramazan ayında baş verməsi isə əslində sifarişçilərin İslam'a, etiqadlı insanlara, müsəlmanlara münasibətinin göstəricisidir. Millət vəkili Zahid Oruc bildirdi ki, terrorçuların dini və milli mənsubiyyəti olmur. Onların hədəfi təkcə dövlət, xalq və fərdlər deyil, həm də müqəddəs kitablar və dini dəyərlərdir. Son aktı törədənlər Danimarka və Niderlandda Quran kitabını yandıranlardan fərqlənmirlər. Martın 2-si Hacı Şahinin müəmmalı ölümü, martın 4-ü hipermarketə hücum və martın 28-i millət vəkilinə sui-qəsd bir zəncirdə birləşir. Orucluq ayında iftardan çıxan inançlı bir adama qarşı terror aktı törədənlər zor balayanla, yaxın şərtdə bir bayrağı altında edamlar həyata keçirilən IŞİD-lə bir cərgədədirlər. Millət vəkili Ziyafət Əskərov isə bildirdi ki, Azərbaycanın müstəqil daxili və xarici siyasəti Tehran Respublikasının xoşuna gəlmir. İranın həzm edə bilmədiyi digər məsələ Azərbaycanın vətən müharibəsindəki möhtəşəm zəfəridir. Dövlət müstəqilliyi əldə etdiyimizdən bu yana biz İran tərəfdən bu cür münasibətlər görmüşük. Mən sizin yadınıza saldıram.
rəhmətli Ziya Bünyadovun qətli İrandan, sifariş İrandan gəlmişdi. Sonra bizim bir jurnalistimiz vardı, Rafiq Tağı, onun qətli İrandan gəlmişdi sifarişi. Bir daha buradan bəyan eləmək istəyirəm ki, Azərbaycana qarşı belə edilən tuzaqlar, Azərbaycanın ictimai siyasi xadimlərinə qarşı heç bir nəticə verməyəcək. Milli Məclisdə İranla yanaşı Fransanın da Azərbaycana qarşı çirkli oyunlarından bəhs edildi və bu ölkəyə bir daha xəbərdarlıq olundu. Millət vəkili Soltan Məmmədov dedi ki, Fransa Senatında martın 16-sında növbəti dəfə Azərbaycanın suverenliyi və ərazi bütövlüyünə qarşı yönəlmiş beynəlxalq hüquqa açıq hörmətsizlik ifadə edən konfrans keçirilib. Bu ölkədə 44 günlük müharibədən sonra da Azərbaycanla bağlı qərəzli siyasətini davam etdirir. Fransa sülh və əməkdaşlıq üçün çox böyük imkan yarandığı Cənubi Qafqazda vəziyyəti dramatikləşdirməyə çalışır. Bu siyasət nə Fransanın, nə uzun müddətli münaqişələrdən əziyyət çəkmiş region xalqlarının maraqlarına cavab verir. Əksinə, bölgəmizdə qeyri-sabitliyin artması nəticəsi etibarilə qlobal sülhə və təhlükəsizliyə də mənfi təsir göstərir. Millət vəkili Musa Qasımlı isə bildirdi ki, Fransa Qarabağ ermənilərinin Azərbaycana inteqrasiya olunmaları prosesinə əngəl yaratmağa çalışır. Fransa hakimiyyəti bilməlidir ki, Azərbaycanın daxili işlərinə qarışa bilməz və belə cəhdlər əvvəllərdə olduğu kimi yenə də puça çıxacaqdır. Azərbaycan dövləti və milləti indiki Fransa rəhbərliyini qarşısında oturdub, beynəlxalq məsələlərdən, haqq ədalətdən ustad dərsi keçə bilər. Milli Məclis Azərbaycanın suverenliyi və ərazi bütövlüyünə qarşı Fransa Senatının növbəti təxribatı ilə bağlı bəyanat verdi. Bəyanatda Fransanın Azərbaycana qarşı qərəzli mövqeyi pislənilir və Azərbaycan Milli Məclisi tərəfindən Fransa Senatı Cənubi Qafqazda baş verən hadisələrin təhrif edilməsi kimi yanlış praktikadan əl çəkməyə, Azərbaycanın suverenliyinə və ərazi bütövlüyünə qarşı hərəkətlərdən, onun daxili işlərinə müdaxilədən çəkinməyə, Ermənistan-Azərbaycan arasında uzunmüddətli sülhün yaradılmasına xidmət edən addımlar atmağa çağırırlar. Zümrüd İbrahimova, Teymur Hüseynov, ATV Xəbər. İran Azərbaycana qarşı təxribatlarını davam etdirir. Bu dəfə söhbət Azərbaycanın Təbrizdəki baş konsulluğunun qarşısında təşkil olunan təxribat xarakterli aksiyalardan gedir. Bundan başqa Telegram kanallarında yayılan son görüntülərdə də Azərbaycanın Təbrizdəki baş konsulluğu qarşısına Hüseyniyun terror təşkilatının bayraqlarının qoyulduğu əksini tapır. Beləliklə, İran zəhərini dağıtmağa davam edir. Azərbaycanın İsraildəki səfirliyinin açılış mərasimindən sonra Təbrizdəki konsulluğumuz yenidən hədəfə götürülüb. Belə ki, rəsmi Bakının bu addımını həzm edə bilməyən Tehran rejimi Təbrizdəki konsulluğumuzun qarşısında bağlansın tələbi ilə aksiya təşkil edir və ekspertlərinin dili ilə konsulluğu şeytan yuvası adlandıraraq tənqid hədəfinə çevirir. Ancaq aydın məsələdir ki, bütün bunlar İranın xüsusi xidmət orqanlarının təxribat mətbəxində qabaqcadan hazırlanan ssenarilərin tərkib hissəsidir. Politoloqların fikrincə Təbrizdəki konsulluğumuzu Cənubi Azərbaycandakı soydaşlarımızla rəsmi Bakı arasında bağ kimi görən rəsmi Tehran bu ipləri qırmağa çalışır. İranda heç bir konsulluqda, heç bir səfirlikdə, səfirliyin qabağında heç bir aksiya keçirilə bilməz, oluşdurula bilməz. Məyər İran dövləti özü istəsin və özü o etkinliyi, özü o aksiyanı, özü o hərəkəti tərtib vermiş olsun. Heç şübhə bunda yoxdur ki, İran ittilatının ya həmin o kəşfiyyat idarəsinin öz işidir. Necə ki, Hüseyniyun zaten İran istihbaratının ya kəşfiyyatının öz işidir. İran bütün dünyada terror fəaliyyətini aktiv şəkildə təşkil edir, həyata keçirir və maliyyələşdirir. Bu faktı sübuta yetirmək üçün kifayət qədər araşdırmalar, hesabatlar və məhkəmə qərarları mövcuddur. Ekspertlərin fikrincə İrandakı mövcud rejim iki istiqamətdə. Rejimə qarşı çıxan İranlı müxalifətçilərə və digər ölkələrin vətəndaşlarına eləcə də qurumlarına qarşı terror aktlarından istifadə edir. Ölkə xaricində siyasi oponentlərin öldürülməsi praktikası isə 1980-ci illərin sonlarından başlayıb və bugünə qədər də davam edir. Çox təəssüflər olsun ki, zaman-zaman Azərbaycanda da, istər Ziya Bünyadov, istər Rafiq Tağı məsələsində də İrana yaxın olan qrupların adı hallanırdı və bir müddət sakitlikdən sonra biz artıq yenidən görürük ki, Azərbaycan səfirliyinə hücum, Azərbaycan millət vəkili Fazil Mustafaya hücum da əlbəttə ki, sıradan bir hadisə deyil. İranlı politoloq Ural Hatəmi müsahibələrində qeyd edir ki, İranda siyasi motivli qətillərlə bağlı qərar 20-25 nəfərdən çox olmayan seçilmiş din xadimləri arasında qəbul olunur və həmin bu qərarlar fətva adı ilə şəriətə istinad edilərək verilir. Fətvanın icrasına gəldikdə özünü şiə hesab edən hər bir şəxs hansı ölkədə yaşamasından asılı olmayaraq qətli yerinə yetirməyə, yəni sifarişi verilən kəsi öldürməyə borcludur. Zaman-zaman İran çalışıb da Azərbaycanda o bəzi dinə inanan insanların arasında nüfuz eləsin. Gəlir,
bəzi adamları tutur və deyir ki, İmam Hüseyn belə idi, Fatimi Zəhra belə idi, İslamçılıq budur, Şiəlik budur və bunları çox rahat allada bilir və bunların bir çoxu bilmirlər ki, İranda bir nəmsilə din adı altında, imam adı altında, peyğəmbər adı altında insanlara nə böyük zülmülər edirlər. Məhəmməd Rəhman İfar deyir ki, öz siyasi məqsədlərinə dini don geyindirən İran bu yolla regionda farsçılığı yaymaqla məşğuldur. Tehrandakı rejim zaman-zaman dini inanclı insanlardan sui-istifadə edərək Azərbaycanda da sabitliyi pozmağa çalışır. Pərvin Muradzadə, ATV Xəbər. İranın hüquq mühafizə orqanları öz vətəndaşlarına belə zülm etməkdən sanki həzz alır. Novruz bayramı ilə əlaqədar verilən istirahət günləri bitər-bitməz məktəblərə yenidən kimyəvi hücumlar başlayıb. Üstəlik, polis yenidən avtomat silahlarını və dəyənəklərini işə salıb. Sadə vətəndaşlara qarşı ağla sığmaz güc tətbiq edən İran polisi qətl törətməkdən belə çəkinmir. İranın Səbzvar şəhərində gənc oğlan Molla rejiminin polisləri tərəfindən öldürülüb. Bildirilir ki, şəhər sakini Əli Bağcəri dünən gecə saatlarında Bağcəri kəndində baş verən dava zamanı anası ilə yoldan keçərkən polis əməkdaşları onu kürək və qasıl nahiyəsindən bir neçə dəfə atış açaraq qətlə yetirib. Mərhumun qohumları cinayətkarın tezliklə həbs olunmasını tələb etsə də onların müraciətinə cavab verən yoxdur. İran polisinin vətəndaşlarla qeyri-insani davranışını sübut edən bu görüntülər isə digər etnik xalqların yaşadığı bölgədə lentə alınıb. Vətəndaşın yaxasından tutan polis onu bölməyə aparmaq istəsə də gənc bir təyyar yaxasını polisin əlindən qurtara bilir. İranın qorxmaz xanımları da təbiət günü ilə bağlı şənliklərə qatılanlara mane olmaq istəyən radikal bəsic qüvvələrinə müqavimət göstərib. Onlar iki qadın və bir kişidən ibarət olan bəsic üzvlərini oradan qovub. Komando! Kofahalara və kişə xotmən dərən! Fatih komando orvini, tüsiz dərədən dəstə sarı babanə midərən! Bazmış kimi represiv hökumət qüvvələri istirahat günləri bitər-bitməz Cənubi Azərbaycandakı məktəblərə yenidən kimyəvi hücumlar təşkil edib. Təbrizdə Həzrət Məsumə Qızlar Liseyində baş verən kütləvi zəhərlənmə hadisəsindən sonra məktəbin heyətindən ürək dağlayan görüntülər paylaşılıb. Sulduz şəhərində isə sözü gedən təhlükə ilə əlaqədar ibtidai məktəb fəaliyyətini dayandırıb. Yerli mənbələrin məlumatına görə 22 Bəhmə məktəbinin çoxlu sayda qız şagirdi kimyəvi qazdan zəhərlənib. Azadi məktəbinin bəzi şagirdləri isə xoşagəlməz qoxu hiss etdiklərini məktəb direktoruna bildiriblər və məktəb rəhbərliyi hər hansı hadisənin qarşısını almaq üçün məktəbi bağlayıb. Bəxtiyar Fətullayev, ATV Xəbər. Bugün Finlandiya üçün tarixi bir gündür. Bu ölkənin Xarici İşlər Naziri Pekka Haavisto, NATO-ya üzv ölkələrin Xarici İşlər Nazirlərinin Brüsseldə keçirilən iclasında Finlandiyanın alyansa üzv olması ilə bağlı sənəd imzalayıb. Bu hadisə ilə bağlı Amerika Birləşmiş Ştatlarının dövlət katibi Antony Blinken bildirib ki, Finlandiya NATO-nun 31-ci üzvü olub. Bütün lazım rəsmiləşdirmələr tamamlanıb. NATO-nun baş katibi Jens Stoltenberg isə bildirib ki, alyans nizamnaməsinin 5-ci maddəsi üzrə öhdəliklər, o cümlədən kollektiv müdafiə hüququ indi Finlandiyaya da şamil edilir. Sosial şəbəkələrdə orqan bazarı. Orqanlarınız kiməsə şəfa versin. İnsan orqanını sata bilərmi? Qanun və din bu barədə nə deyir? Az sonra. Daşkəsən rayonu mədənçilər qəsəbəsində evlərdən birində yaşlı ər-arvad qətlə yetirilib. Daxili İşlər Nazirliyinə verilən məlumata görə ilkin araşdırma zamanı məlum olub ki, rayon sakinləri 86 yaşlı Məhərrəm Məmmədov və həyat yoldaşı 77 yaşlı Pəri Məmmədova küt alətlə qətlə yetirilib. Keçirilən əməliyyat nəticəsində qətli törətməkdə şübhəli bilinən qəsəbə sakini 40 yaşlı Şahin Ələskərov saxlanılıb. Faktla bağlı araşdırmalar davam etdirilir. Ucarın Boyat kəndində Cümşid İsrafilova məxsus fərdi yaşayış evində yanğın baş verib. Ümumi sayısı 120 kvadrat metr olan 4 otaqlı ev əşyalarla tamamilə yanıb. Yanğın söndürənlər alovun həyətdə olan digər evə keçməsinin qarşısını alıb. İlkin ehtimala görə hadisəyə elektrik naqillərində baş verən qısa qapanma səbəb olub. Hadisə toqdan olub, bəqədəş. Biz evdə olmamışıq. Rayonda olmuşuq, təkcə anam olub. Alışıb yanı, heç nədə çıxarda bilməmişik. Mən qorudalaq eləyirdim. Qəfildən gördüm ki, şaqqıltı gəldi. Yürüb gəldim qapıya. Gördüm ki, kuxunada banda alışdı nəsə. Hər tərəf kraskalı zaddı da. Ona görə də alışdı, getdi hər tərəf, yandı. Hay-küy saldım, qoğuşlar gəldi, cəmat gəldi.
El çatmadı. Təkiydiniz de? Təkiydim. Gəlinin ceri, cehizi, kızılmız, pılmız, dokumentler hamısı alışlayandı. Suraxanıda yaşadığı evde qanunsuz olarak odlu silah saxlayan Cəmal Quliyev tutularak istintaqa təqdim edilib. Onun evindən bir ədəd Kalaşnikov markalı avtomat aşkar olunaraq götürülüb. Cəmal Quliyev odlu silahı bir neçə ay əvvəl tapdığını, lakin polisə təhvil verməyərək özündə saxladığını bildirib, faktla bağlı araşdırmalar davam etdirilir. Bir müddətdir sosial şəbəkələrdə insan daxili orqanlarının satış qiyməti paylaşılır. Rəqəmlər çox cəlbedici olduğundan istifadəçilərin diqqətini çəkib. Orqanlarını satmaq üçün müxtəlif yollar axtaranlar da var. Təəccüblüdür, bu qədər rahatlıqla kimsə orqan satmağa çalışır, kimsə orqan axtarır. Ümumiyyətlə, orqan satışına icazə varmı? Qanun və dinimiz bu barədə nə deyir? Əməkdaşımız Turanə Tağızadə mövzunu ətraflı araşdırıb, baxaq. Ağciyər 309.552 manat, böyrək dənəsi 160.000 manat, skelet bütöv 8.000 manat, ürək 600.000 manat, qan yarım litri 300 manat. Sosial şəbəkələrdə açılan dırnaqarası orqan bazarında qiymətlər çox cəlb edicidir. Artıq bu barədə düşünənlər də var. Hər halda orqanlarını satmağın yollarını axtaranlara da rast gəlinir. Bəs qanun bu barədə nə deyir? Orqanlarımızı sata bilərikmi? Bu cür elanların verilməsi, bu işlə kimlərsə məşğul olması orqan və toxuma al verirdir. Buna görə cinayət məsuliyyəti daşıyırlar həmin şəxslər. Bunun qanuna uyğunluğunu mümkün olası deyildir. Çünki müvafiq qanunverici haqqında öz əksini tapmamışdır. Və hüquq mühafizə orqanları tərəfindən də bu prosesin qarşısı alınmalıdır. Orqan və toxuma transplantasiyası mərkəzləşdirilmiş qaydada, dövlətin nəzarəti altında və müvafiq orqan tərəfindən həm orqan bankı, toxuma bankı, həm də o proseslərin həyata keçirilməsi çox ciddi nəzarət altında olmalıdır. Orqan donorluğu və transplantasiya üzrə koordinasiya mərkəzinin idarə heyətinin sədri Yeganə Abbasova orqan bazarı açanlara və orqan axtaranlara çağırış etdi. Azərbaycan vətəndaşlarına müraciət olaraq deyirəm ki, yəni orqanları satmaq qadağandır. Bu cinayətdir, orqanları satmaq olmaz. Siz ancaq öz yaxınlarınıza, öz sevdiyiniz insanlara orqanlarınızı bağışlaya bilərsiniz. Müraciət edə bilərsiniz ki, siz rəhmətə getsəz, sizin orqanlarınızı insanlara versinlər. İnsan orqan və toxumalarının donorluğu və transplantasiyası haqqında qanuna əsasən donor orqanların transplantasiyası siyahısı Nazirlər Kabineti tərəfindən təsdiq edilən ixtisaslaşdırılmış tibb müəssisələrində həyata keçirilir. Məsələ ilə bağlı Baş Prokurorluqdan bildirildi ki, Cinayət Məcəlləsinin 137-ci maddəsinə əsasən insan orqanizminin və toxumalarının həmçinin donor orqanlarının alqı satqısı 6.000 manatdan 9.000 manata dək cərimə və ya 2 ilə dək müddətdə islah işləri və ya 3 ilədək müddətdə müəyyən vəzifə tutma və ya müəyyən fəaliyyətlə məşğul olma hüququndan məhrum etmək və ya edilməməklə 3 ilədək müddətdə azadlıqdan məhrum etmə cəzası nəzərdə tutulur. Turanə Tağızadə, Şəhriyar Rəhmədli, Zümrüd İbrahimova, Teymur Hüseynov, ATV Xəbər. Xocasən metro stansiyasından demək olar ki, istifadə edilmir. Metro yaradılmamışdan qabaq bulan hamısı planlaşdırılmalıdır. Stansiyadan istifadə niyə çətindir? Az sonra. Əlilliyi olan gəncin müavinətini kəsiblər. Samux rayonunun Sarıqamış kənd sakini xüsusi qayğıya ehtiyacı olan 23 yaşlı Misir Quliyevin ailəsi onun əlillik dərəcəsi ilə razılaşmır. Valideynlərinin dediyinə görə övladları əslində birinci qrup əlillik dərəcəsinə cavab verir və ona uyğun da müavinət almalıdır. Bununla bağlı aidiyyəti quruma müraciət etsələr də 4 aydır ki, heç bir cavab almayıblar. Üstəlik, bu müddət ərzində aldıqları müavinət də kəsilib. Ailə dərdini ATV Xəbərlə bölüşüb, baxaq.
Rəzəli nevroz xəstəsi eşitmir, danışmır. Onunla bağlı neçə dəfələrlə mən Samğa da müraciət etmişəm, Gəncə psixodispanserdə müraciət etmişəm. Deyir, vururam, vuran kimi atqaz gəlir. Məsələ ilə bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində olan Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinə müraciət etdik. Məlum oldu ki, Misir Quliyevin vəziyyəti ilə bağlı agentlikdə artıq məlumatlıdırlar. Əlillik dərəcəsinin artırılması üçün tibb müəssisəsi tərəfindən elektron sistemə daxil edilmiş göndərişdə ekspertiza üçün mühüm göstəricilər qeyd edilmədiyinə görə onun əlilliyin qiymətləndirilməsi mümkün olmayıb. Bununla belə, Misir Quliyev elə bugün Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin ərazi üzrə Tibbi Sosial Ekspert Komissiyasında əyani müayinə edilib. Şöbə müdürü qeyd etdi ki, müayinənin nəticələrinə əsasən Misir Quliyevlə bağlı müvafiq qərar veriləcək və bu barədə onun ailəsinə məlumat göndəriləcək. Mədinə Niknəcat, Saadət Ayaz qızı, Rüfət Bayramov, Şəlalə Qaşırınova, ATV Xəbər, Samux. Yeni bir neçə ay öncə istifadəyə verilən Xocəsən metro stansiyasından demək olar ki, istifadə edilmir. Halbuki Xocəsən stansiyasının istifadəyə verilməsi ilə həmin istiqamətdə nəqliyyat sıxlığının azalacağı gözlənilirdi. Amma hazırda bu stansiyadan az sayda sərnişin istifadə edir. Bəs gözləntilərin nəticəsiz qalmasına səbəb nədir? Sakinlər niyə Xocəsən metro stansiyasından istifadəyə az maraq göstərir? Niyə bunu çətin hesab edirlər? Baxaq. Vətəndaşlar hesab edir ki, Xocəsən metro stansiyasında sərnişin azlığının əsas səbəbi bu istiqamətdəki qəsəbələrə fəaliyyət göstərən marşrut xətlərinin sözügedən stansiya ilə kifayət qədər əlaqələndirilməməsidir. Məsələn, Xırdalan, Qobu, Hökməli, Sulutəpə, Lökbatan, Masazır, Ceyranbatan və digər ətraf ərazilərə gedən sərnişinlər yeni açılmış stansiyadan lazımınca faydalana bilmədiklərindən şikayətlənirlər. Metronun açılmağı çox şeyin, yəni belə deyim, qarşısını alır. Bəzi tıxac olsun və yaxud gecikmələr olsun dərsə, işə. Yuxarı Sultabədə məsəl üçün Müşfiq Abaddır, Qobu qəsəbəsidir. Yəni orada yüksək tıxac olur da, ta ki avtovağzala qədər. Yəni orada ən azı bura avtobus xətti açılsa, tıxacın sayı da azalar. Xırdalana gedir, probkanın dərdindən. O biri yolla getmir, məsələn, dairəvi yolla getmir. Gəlir buradan, hansı ki Sədərəkdən çıxan marşrutlara möhtac olur. Bu da zaman açısından biraz zor gəlir. Xırdalandan gələn əhali üçün, insanlar üçün daha önəmli olar ki, belə deyək də, Xocəsən metro stansiyasından istifadə etməyə. Həm probkundan, maşında da, marşrutda da sıxlıq yaranır da. Metro yaradılmamışdan qaba bunların hamısı planlaşdırılmalıdır ümumiyyətlə. Marşrut xətti də metro ilə bərabər, yəni əməkdaşlıq eləyib, bunları planlı şəkildə eləmək lazım idi. Məsələ ilə bağlı Azərbaycan Yerüstü Nəqliyyat Agentliyi ilə əlaqə saxladıq. Qurumun mətbuat katibi Tural Orucov bildirdi ki, hazırda Sumqayıt və Xırdalan şəhərlərinə, Binəqədi rayonuna, Binə, Hökməli, Müşfiqabad, Lökbatan qəsəbələrinə, eləcə də 20 yanvar və Sədərək ərazilərinə Xocəsən metro stansiyasından sərnişin daşınmaları həyata keçirilir. Digər ərazilərə gəlincə isə... Azərbaycan Yerüstü Nəqliyyat Agentliyi şəhərlər arası sərnişin daşımada xidmətin keyfiyyətinin artırılması məqsədi ilə Ceyranbatan Xocəsən metro stansiyası Ceyranbatan, Masazır Xocəsən metro stansiyası Masazır müntəzəm avtobus marşrutlarını müsabiqəyə təqdim edib. Tural Orucov onu da qeyd etdi ki, yeni marşrut xətlərinin açılması Nazirlər Kabinetinin 52 nömrəli qərarı ilə təsdiq edilən avtomobil nəqliyyatı ilə müntəzəm şəhər daxili, şəhərlər arası və beynəlxalq marşrutlar üzrə sərnişin daşınmalarına daşıyıcıların cəlb olunmasına dair müsabiqənin keçirilməsi qaydasına əsasən həyata keçirilir. Sənan Bəhrəmli, Ələkbər Baxşıyev, ATV Xəbər. Ölkəmizdə çox sayda saxta diplomlu müəllim var. Bunu biz demirik, Elm və Təhsil Naziri Emin Əmrullayev bunu açıqlayıb. Yəqin ki, nazirin bu açıqlamasını xatırladınız. İndi bir sual hər kəsi düşündürür, onların aqibəti necə olacaq? Məsələ ilə bağlı müəyyən qərar verilib, saxta diplomlu müəllimlər də imtihana cəlb ediləcək. İmtihandan kəsilənləri nə gözləyir, bunu təxmin eləmək olar. İmtihandan keçənlər necə olacaq? Ah, onların diplomu saxtadır. Maraqlı sualdır. Əməkdaşımız Aytac Babayevanın hazırladığı süjeti izləyək. Sertifikasiya imtahanları müəllimin fəaliyyətinin qiymətləndirildiyi mühüm prosedurdur. Məqsəd, ümumtəhsil müəssisələrində fəaliyyət göstərən təhsil verənlərin peşəkarlıq səviyyəsini yoxlamaqdır. Prosesin icrasına 2020-ci ildə start verilib. İlk dəfə olaraq sertifikasiya imtahanlarında saxta diplom olan müəllimlərə də şans veriləcək. Dövlət ümumtəhsil müəssisəsində 5 ildən artıq müddətdə çalışan və hal-hazırda öz fəaliyyətini davam etdirən bütün müəllimlərin istisnası olaraq prosesdə iştirakı nəzərdə tutulmuşdur. Hazırda hamilə olan qadınlar, övladının 3 yaşına qədər sosial məzuniyyətdə olan xanımlar, övladını tək başına böyüdən kişilər və ilk dəfə işə qəbul olmuş şəxslər isə 5 il müddətində bu prosesdən azaddırlar. Sertifikasiyadan uğursuz keçən bütün müəllimlər növbəti imtahanlarda
sahada özlərini yenidən sığlaya biləcək. Təhsil eksperti Elvin Bədirli isə hesab edir ki, saxta diploma olan müəllimlərə ikinci şans vermək doğru deyil. Saxta diplomlu və müxtəlif yollarla məktəblərə yol tapmış diplomu olmayan müəllimlər, onlar birinci sertifikatlaşdırma cəhdindən sonra yer uğursuz alınacaqsa, dərhal məktəblərdən uzaqlaşdırılmalıdır. Çünki bizim məqsədimiz məktəblərdən təhsil mühitini və təhsilin keyfiyyətini yaxşılaşdırmaqdırsa, düşünürəm belə müəllimlərlə heç bir halda biz qarşıya hədəf kimi qoyduğumuz məqsədlərə nail ola bilmərik. Bu il sertifikasiyada 35 mindən çox müəllim iştirak edəcək. Növbəti illərdə regionlar üzrə də müəllimlərin sertifikasiyadan keçirilməsi planlaşdırılır. Aytac Babayeva, Əlil Əkbərov, ATV Xəbər. Diploma həqiqi olanlar o məktəblərdə çox çətinliklə iş tapır. Bax, o saxta diplomu olanlar məktəblərdə necə dərs deyə bilir? Bax, əsas sual budur, bu barədə də düşünmək lazımdır. Binəqədi rayonunda sudan qanunsuz istifadə halları aşkarlanıb. Rayonun Xocasən qəsəbəsində fəaliyyət göstərən beton istehsalı müəssisəsində suyun talanması aşkar edilib. 3 ay əvvəl müəssisənin su təchizatı sistemlərinə baxış keçirilən zaman sayğacdan kənar xəttdən istifadə edildiyi müəyyən edilərək dəymiş ziyan hesablanıb. Həmin xəttin ləğv edilməsinə baxmayaraq obyekt sahibi şəbəkəyə yenidən öz başına qoşulub. Nəzarət tədbirləri zamanı həmçinin Binəqədi qəsəbəsində fəaliyyət göstərən restoran, market, daşınmaz əmlak ofisi və avtoyuma məntəqəsində sayğacdan kənar çəkilən əlavə xətt ləğv edilib. Sulutəpə qəsəbəsində yerləşən Stop kafenin sahibi isə təchizatçı şirkətlə müqavilə bağlamadan sudan qeyri-qanuni istifadə edib. Biləcəri qəsəbəsi yeni yaşayış masivi 5-ci şimal küçəsində maklerlər tərəfindən tikilən mənzillərdə də sudan qeyri-qanuni istifadə halları aşkarlanıb. Aşkarlanan faktlar üzrə akt tərtib olunub, qanunsuz su xətləri ləğv edilib. Su sərfiyyatının şübhəli olduğundan yenidən baxış keçirildi. Məlum oldu ki, həmin xəttin yeri dəyişdirilərək, oğruq məqsədi ilə gizlin yolla başqa istiqamətə həmin xətti çəkmişdir. Hazırda obyektdə suyun talanması aşkarlandı, xətt kəsilərək ləv edildi. Müqəddəs Ramazan ayını yaşayırıq, Allah tutduğumuz orucu qəbul etsin. Ramazan ayında ən çox müzakirə olunan məsələlərdən biri də bu müqəddəs ayda toy edilməsi ilə bağlıdır. Bəziləri orucluqda toy etməyin doğru olmadığını düşünür. Dinimiz bu məsələ ilə bağlı nə deyir? Ramazan ayında toy etmək məqbuldumu? Hansısa şərtlər varmı? Sıradakı sujetimiz bu barədədir. İzləyək. Əsrlər boyu inanclarımıza sevgi və hörmət əlaməti olaraq Ramazan və Məhərrəmli aylarında toy mərasimləri keçirilməyib. Məhərrəm ayında Peyğəmbər balalarının Kərbala çölündə şəhid edilməsinə görə müsəlmanlar şənlənməyi özünə qadağan edib. Bəs Ramazan ayında niyə toy etməkdən çəkiniblər? Cəmaat oruç tutursan, gedir orada yemək içmək istolaz, günahdır. Toy eləməyi mən məsləhət görmürəm heç kəsə və heç də bəyənmirəm. Oruçluq tək aclıq demək deyil. Həmən məqamda zərurət yaranarsa, bəli, mən də oğullarıma toy eləyərəm. Ramazan ayı şadlıq evləri və restoranların da fəaliyyətinə təsir göstərir. Bakıdakı bir sıra restoran və şadlıq evlərində Ramazan başa çatana dək toy mərasimləri keçirilmir. Müşahidələrimizə əsasən deyə bilərik ki, Ramazan ayının başlaması ilə şadlıq evləri sükuta qərq olur. Martın 15-nə qədər istər-istəməz, yəni həftənin bir günü boş qalardı. Aprel ayına biz 2 dənə məclis yazmışıq. Əvvəlki dövrlərə baxanda sifarişlər bəri azalıb. İkisi 8-ci tarixlərində varımızdır, 2 toyumuz var. Din xadimləri deyir ki, İslam dünyasında 11 ayın sultanı sayılan Ramazan matəm ayı deyil. Odur ki, bu ayda toy, nişan və digər məclislərin keçirilməsi ilə bağlı hər hansı qadağa da yoxdur. Gündüz süfrə açmamaq şərti ilə toy etmək olar. Günəş doğduğu vaxtdan ta şam əzanına qədər İnsanlar toy edərlərsə, Allahın əmri pozulmuş olar. İnsanlar toylarını iftar vaxtına salarlarsa, Allahın qadağa etdiyi şeylər edilməzsə, bəy və xanımın ətrafında, gəlinin ətrafında birləşərək, bu mübarək Ramazan ayında da onlara dua edərlərsə, nə gözəl fürsətdir ki, insanlar Ramazan ayında iftar zamanında toy etsinlər. Ramazan ayında toy edilməməsi iftara qədər yemək yeyilməməsi ilə bağlıdır. Həm də bu təkcə toylara yox, yas mərasimlərinə də aiddir. Mübarək Ramazan ayında yas və ehsan mərasimlərində də süfrənin iftar vaxtı açılması tövsiyə edilir. Bir sözlə, bu ayda məclis qurarkən müqəddəs Ramazan ayının hörmətini saxlamaq və oruç tutanları nəzərə almaq lazımdır. Ağcəl Əsgərli, Şəhriyar Əhmədli, ATV Xəbər. İllərdir, daha doğrusu 10 illiklər ərzində torpaq həsrəti ilə yaşamaq necə bir histi, bunu öz doğma torpağından didərgin düşən insanlardan yaxşı heç kəs bilə bilməz. Bugün Qərbi Azərbaycanlılar uzun sürən həsrətin nəhayət
bitəcəyinə əmindir. Tarixi qələbəmizdən sonra düşmənin təslim olması ilə Azərbaycanın diktə edən tərəf olması və haqqını tələb etməsi bu məsələdə də ümidləri artırıb. Onlar doğma torpaqlarına qayıdacağı günü həyəcanla, səbirsizliklə gözləyir. Ötən hər gün onları vətənə daha da yaxınlaşdırır deyirlər. Əməkdaşlarımız Qərbi Azərbaycanlı ailəsi ilə həm söhbət olub, baxaq. Gecə saat 3-dədir aylanda, o dağ çayı, böyük babamdan qalmış o söyüd ağacı, onun dibində oturub o şəlalaya baxdığım günlər heç zaman mənim yadımdan çıxmır. Mən hər zaman getməyə, hər zaman qayıtmaya hazıram. Hazırdılar həmin torpaqlara, doğulub boya başa çatdıqları Qərbi Azərbaycana geri qayıtmağa. Novruzovlar ailəsi tez-tez yuxularında gördüyü və uşaqlıq illərinin xatirələrinin bir gün Çin olacağına inanırlar. Ermənilərin həmişə bizə qarşı olan nifrətini, bizə qarşı olan alçaldıcı hərəkətlərini həmişə hiss eləyib görərdik. Yəni, bir xəstə olanda rayon mərkəzində aparmaq mümkün deyilmiş. Dava dərman kəndə kəsə, dava dərman verməzmişlər. Ermənilər məcburan, deyək ki, cəmatın özünü məcbur eləyiblər ki, özləri öz evlərini dağıtsınlar. Ki, yəni, orada Türk toponiminin, Türk insanlarının, Türk mənşəli insanların yaşamasının izini itirmək üçün. Anam, atam Masistan köçüblər, məcbur köçkün olublar Səbirabad rayonuna. Ki, 6-cı sinifdə, 7-ci sinifdə mama, papam deyirdi ki, çox gözəl yer olubdur, çox yaxşı. Yəni ki, ha vaxtsa desələr, köçün, biz köçərik. Doğma Hallavar kəndlərindən çıxarılanda Mərfət Novruzovanın 23 yaşı var idi. Uzun illərdir gözləri vətən yol çəkən, ürəkləri vətən həsrəti ilə döyünən insanlar yaxın zamanlarda o yerlərə geri dönəcəyi günün arzusu ilə yaşayırlar. Öz torpaqlarını ekrandan, fotodan izləmək yox, canlı görmək, oralarda yenidən yaşayıb yaratmaq istəyirlər. Biz orada böyümüşük, bütün xatirələrimiz oradadır. İstəyərdim mən geri qayıdım öz kəndimizə. Çox istəyərdim. Çox gözəl yeridir bizim bulaqlar, çaylar, kəndimizin yaşıllığı. Hər kəsə öz vətəni, doğma torpağı şirindir deyirlər. Qərbi Azərbaycanlıların isə vətəni olan sevgisi bir başqadır. İllərdir öz yurdlarını görüb oranın havasını içlərinə çəkə bilməsələr də, bu həsrət dolu sevginin bir gün bitəcəyinə əmindilər. Ülkər Əliyeva, Şəhriyar Əhmədli, Zümrüd İbrahimova, ATV Xəbər. Zaqatalada Heydər Əliyev ili münasibəti ilə Baş Prokurorluğun təşkilatçılığı ilə Heydər Əliyev və Şanlı Zəfər Tariximiz adlı konferans keçirilib. Tədbirdə öncə Ulu Öndərin Zaqatalanın mərkəzində ucaldılmış abidəsi və Zəfər Kompleksi abidəsi ziyarət edilib. Şəhidlərimizin əziz xatirəsi bir dəqiqəli sükutla yad edilərək və dövlət himninin səsləndirilməsi ilə başlayan konferansda dahi lider Heydər Əliyevin rəhbərliyi ilə aparılmış hüquqi islahatlar barədə danışılıb. Ulu Öndərin uğurlu siyasətinin Prezident İlham Əliyev tərəfindən layiqincə davam etdirilib. Tədbirdə Heydər Əliyev və 44 günlük Zəfər yolu sənədli filmi nümayiş olunub. Konfransda bugün əhəmiyyətli mövzular müzakirə olundu, faydalı fikir mübadiləsi aparıldı. Baş prokurorluq tərəfindən gələcəkdə də bu kimi silsilə konfransların xüsusilə Ulu Öndər Heydər Əliyevin 100 illiyi yubileyi çərçivəsində keçirilməsi təmin olunacaqdır. ATV Xəbərdən bugünə çatdıracaqlarımız bu qədər. Bizi izlədiyiniz üçün təşəkkürlər. Ən son xəbərləri ATV Xəbərdən alın, çünki biz sizə lazım olan xəbərləri təqdim edirik. Gecəniz xeyirə qalsın.